Bundan sonra bize karşı partizan muharebesi taktikasından da istifade olunacaktı. Vurkaç taktik deyirler buna. Eyni zamanda keşfet, təxribat, bak informasiya, keşfet informasiya əməliyyatları olacak, keşfet təxribat əməliyyatları olacak, ümumiyyətlə keşfet hücum əməliyyatları olacak ve eyni zamanda terror hadiseler törədiləcəkdir. Bütün bunlara hazır olmalıyıq. Ve bütün bunlar Azerbaycan rehberliğine təzyiq fonunda olacak. Ve necə ki, Azerbaycan'da bu məsələ ilə bağlı yüksek səviyyədə həm siyasi, həm ictimai səviyyədə birlik var. Hamı dövlət başçısının milli maraqlar yönündə atdığı adımları dəstəkləyir, bir mənalı dəstək verir, bu adımları atmaq lazımdır. Sonra vəziyyət dəyişilə bilər. Beynəlxalq konyunktura da hələ ki bizim xeyrimizədir, nisbətdə götürəndə. Sonra beynəlxalq konyunktura da dəyişə bilər. Daxildə bu dəstək də bu tələblər yerinə yetirilməyəndən sonra getdikcə azalacaqdır. Və onda Azərbaycan rəhbərliyi də o adımları atmağa çətinlik çəkəcəkdir. Ve tabii ki, herkesi maraqlandırır ki, Rusiyanın maraqları istəyi təmin olundu Qarabağda, Azərbaycanda. Çünki bilirsiniz ki, onların istəyi nə idi? Sülhməramlıların, indi Sülhməramlı da demək onlara, öz hərbçilərin burada yerləşdirmək, Qarabağda yerləşdirmək. Sülhməramlı niyə deməyək? Həm onların gördükləri işlər buna deməyə əsas verir. Həm də onlar hiç mandat verir. Ümumiyyətlə, Afət xanım, Rusiya Silahlı Qüvvələri və Sülhməramlı sözü bir qədər ciddi səslənmir. Belə olan təqdirdə Rusiya deyək ki, arzusuna çatdı, öz istəyinə çatdı. Sülhməramlı adı altında hərbçilərini Qarabağda yerləşdirdi. Və indi nə istəyir? İndi istəyi nədir? Təşəkkür edirəm, çox maraqlı soru. Birincisi, oradan başlayaq ki, Rusiya tam istədiyinə nail ola bilmədi. Nəyə görə? Çünki düzdür, Rusiya istədiyinə maksimal səviyyədə nail ola bildi, amma o da istədiyinə tam nail ola bilmədi. Çünki ona da bu savaş ümumiyyətlə geopolitik savaşdır. Və burada geopolitik böyük oyuncular var, onlar da Rusiya təzyiq edir. Necə ki, Rusiya bizə Ermənistana təzyiq edir, Rusiyadan da böyüklər var. Onlar da Rusiya təzyiq edir. Və bu geopolitik savaşda bizə əsas dəstək verən Böyük Britaniya. Böyük Britaniya öz müttəfiqlərinə, bilirsiniz Commonwealth-in, İngiliz Millətlər Topluluğunun 54 üzvü var. 54 ölkəyə Böyük Britaniyanın təsiri var. Onların 37-si keçmiş imperiyanın daxil olan ölkələrdə 16-sı bu gündə Londondan atılan vali tərəfindən idarə olunur. Orada Kanada, Avstraliya kimi böyük dövlətlərdən söhbət gedir. Bunların dəstəyi var. İsrailin, təkcə İsrail dövlətin yox, eyni zamanda Yəhudi lobbisinin böyük bizə təsiri var. Təbii ki, qardaş Türkiyənin və Pakistanın bir mənalı, hər tərəfli dəstəyi var. Bundan biz istifadə eləməliyik. Və bu təzyiqin nəticəsində Rusiya iki şeyə, belə deyək də, Rusiyanın maksimalist maraqları baxımından güya ki, Rusiyanın maraqlarına ziddir. Nədir? Bir, Rusiya istəməsə də artıq Cənubi Qafqazda, Azərbaycanda Türkiyənin geopolitik iştirakına razılıq verməyə məcbur qaldı. Məsələn, onunla saziş imzalamaqla və əvvəla müharibənin gedişində Türkiyənin iştirakı bəllidir burada və onunla ayrıca ayın 11-də saziş imzalamaqla bu bircə monitoring mərkəzi ilə bağlı, artıq burada hərbi iştirakına razılıq vermiş oldu. Bu bir, Rusiyada çox qıcıqla qarşılanır ki, Putin buna niyə razılıq vermiş? İki, Rusiyada heç də bütün dairələr Mehri dəhlizinin açılmasında maraqlı deyil. Bilirsiniz, burada bir kəmər, bir yol strategiyasının bir tərkib hissəsidir. Burada Londonun və Pekinin böyük baskısı var, təbii ki, Türkiyənin də. Və digər oyuncular, qlobal oyuncular, burada maraqlı deyirlər bu yolun açılmasında. Ona görə də bu məsələdə Putinə iki məsələdə baskı var. Bir, Türkiyənin geopolitik hərbi siyasi iştirakına razılıq verməsi, bir də Mehri dəhlizin, hansı ki bir kəmər bir yolun bir hissəsidir, onun açılmasına. Rusiya indi nə istəyir? Rusiya Azərbaycanda formal, hüquqi, rəsmi cəhətdən hüquq müqavilə ilə təsbit olmuş hərbi baza istəyir. Sizcə bu hərbi bazı yaradıla bilər mi Azərbaycanda? Ya belə getsə, mən şəxsən çox narahatam və əslində Azərbaycanda bütün millətsevər, vətənsevər qüvvələri ən çox narahat edən bu məsələdir. Biz nə zülmlə o Rusiya silahlı qüvvələrini buradan çıxalım. 93-cü ilin mayın 25-idir səhv eləmirəmsə, son Rus hərbçisi başa çatdı. Biz nə zülmlə, 1-ci Qarabağ savaşında 30 min içi verilibdir. Biz nə zülmünlə buna nail olmuşduq. Ona görə ki, bir də üstündən 27 il keçəndən sonra onları yenidən burada görmək bizə çox ağır. Və ona görə də mütləq bunun qabağını Azərbaycan təkbaşına ala bilməyəcək və mən bundan çox narahatam.
baxmayaraq ki formal olarak Azərbaycan suveren müstəqil dövlətdir, ancaq Azərbaycanın razılığı ilə onlar gələ bilər. Necə ki onlar sülməramlı dırnaq arası qüvvələr adı ilə ayın 9-unda Azərbaycana girdilər, Azərbaycanın razılığı olmadan onlar girmişdilər artıq. Azərbaycan da de facto durum yaradıb, onu məcbur eləyə bilərlər ki, artıq formal sənədlərdə qol çəksin. Afət xanım, uzağa getməyib. Bugün Moldova'da bilirsiniz ki, güya Rusiyanın sülməramlı qüvvələri var, dırnaq arası. ATƏT-in qərarı var olan çıxması haqqında Rusiyanın da öhdəliyi. Amma çıxmırlar. Onların Ukraynada Kırım'ı hamı, bütün dünyanın gözü qarşısında çoxdan olmayıb ki, 2014-cü ilə işğal ilxaq eləyiblər. Donbasın bir hissəsini işğal ilxaq eləyiblər. 2008-də biraz irəli getsə, Gürcüstanda, Abxaziya, Osetiyan işğal ve ilxaq hardan çıxıblar ki? Bunun qabağını, almağın yolu nədir? Bunun qabağını almağın yolu yubanmadan Türkiyə ilə, qardaş Türkiyə ilə hərbi siyasi ittifak sazişi imzalamaq və qardaş Türkiyənin Azərbaycanda bazalarını yerləşdirmək və dediyim o işləri görmək. Mərhələli şəkildə işləri görmək. Və Rusiya tez-tez stafına... Və yeri gəlmişkən burada geopolitik konjunkturadan da istifadə eləmək lazımdır. Çünki Rusiyanın burada tək başına bu məsələnin həllində maraqlı olmayan qüvvələr də var. Məsələn, nə Amerika Birləşmiş Ştatları həmsədir kimi burada vəziyyətdən razıdır, nə Fransa razıdır, nə məsələn Böyük Britaniya hansı ki qlobal yenidən oyuna qayıdır, qlobal Britaniya qurmaq istəyir, nə o razıdır, nə Allahın Çini belə... Allahın için ona göre deyirəm ki, güya ki, Şanxay Əməkdaşlıq Təşkilatının özüdür, Rusiya ilə ən yaxındır. Onlar belə, Rusiyanın burada tək başına iştirakında razı deyirlər. Ona... Sözündən qərb regionda Rusiyanın bundan sonra da genişlənməsini, güclənməsini istəmir. Qətiyyən, xüsusən də nəzər alsaq ki, vaxtımız olsa bu məsələ Bidenin hakimiyyətə gəlməyi və onun Rusiya yönəli siyasətində nəzər alsaq, bu yeni 21-24-cü illərdə bu məsələ xüsusilə aktual olacaq, Rusiya məsələsi. Azərbaycan da, rəsmi Bakı da, dövlət başçısı da, demir dünyada və regiondakı vəziyyəti hamıdan yaxşı bilir. Bunları nəzərə alsın və bu addımı atsın. Xalq da onun arxasındadır, bütün siyasi qüvvələr də onun arxasındadır. Bəs qərb indiki halda nəyə maraqlıdır? Təbii ki, qərbin Rusiyaya münasibəti, mövqeyi və... Bu da yaxşı sualdır. Bu da yaxşı sualdır. Biri bizim xeyrimizədir, biri ziyanımıza. Xeyrimizə olan odur ki, o da Rusiyanın burada tək başına iştirakından və xüsusən də onun genişlənməsində, hərbi iştirakın genişlənməsində maraqlı deyil, buna qəti qarşıdır. İrəlidəki müddətdə bunu görəcəyik. Bu məsələ də bizim maraqlarımız üstə düşür. Rusiyanın iştirakı və onun genişlənməsi məsələsində bizim maraqlar üstə düşür. Bir də ziyanımıza olan bir məsələ var ki, Dağlıq Qarabağda yaşayan ermənilərə status verilməsi məsələsində isə Rusiyanın da, Fransanın da, Avropanın da, Amerikanın da maraqlar üstə düşür. Bu da bizim ziyanımıza olan bir məsələ.